Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Aprelin 6-sında Brüssel'de Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel ve Ermənistan Respublikasının Baş Naziri Nikol Paşinyanla görüşü başa çatıb. Görüş Belçika vaxtı ilə saat 19:00-da başlayıb və 4 saatdan artıq davam edib. Görüşdə bəyanat imzalanıb. Charles Michel həm Azərbaycan Prezidenti İlham Əliyevin, həm də Baş Nazir Nikol Paşinyanın ölkələri arasında sülh sazişinə doğru sürətlə irəliləmək arzusunu bəyan etdiklərini qeyd edib. Bu məqsədlə Xarici İşlər Nazirlərinə bütün zəruri məsələləri həll edəcək, gələcək sülh müqaviləsinin hazırlanması üzərində işləməyin tapşırılması razılaşdırılıb deyə bəyanatda vurğulanıb. Qeyd edək ki, Charles Michel Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Ermənistan Baş Naziri Nikol Paşinyanla aprelin 6-sında Brüsseldə keçirdiyi görüşü məhsuldar adlandırıb. O, Twitter hesabında qeyd edib ki, görüş konkret və nəzərə çarpacaq nəticələrdə məhsuldar olub. Avropa İttifaqı Şurasının Prezidenti həmçinin gələcəkdə bütün zəruri məsələləri həll edəcək sülh müqaviləsinin hazırlanması üzərində işləmək öhdəliyinə işarə edib. Bugün Kəlbəcər rayonunun bir qrup sakini 30 ildən sonra ilk dəfə Ağdaban kəndini ziyarət ediblər. Onlar ermənilərin Ağdabanda qətliam törətdikləri ərazilərə baş çəkib. Daha sonra Ağdaban qətliamı zamanı həlak olan şəxslərin məzarları ziyarət olunub. Bundan əlavə, səfər iştirakçıları Ağdaban kənd şəhidlərinin dəfn olunduğu şəhidlər xiyabanında da olublar. Səfərdə iştirak edən ziyarətçilər ermənilərin Ağdaban kəndində və Kəlbəcər rayonunda törətdikləri vəhşilikləri öz gözləri ilə görüblər. Qeyd edək ki, Ağdaban faciəsi 1992-ci il aprelin 7-sindən 8-inə keçən gecə törədilib. Həmin gün 130 evdən ibarət Ağdaban kəndi ermənilər tərəfindən tamamilə yandırılıb və yer üzündən silinib. Kəndin 779 nəfər dinç sakininə işgəncə verilib, 67 nəfər qətlə yetirilib, 8 nəfər 90-100 yaşlı qoca, 2 az yaşlı uşaq və 7 qadın diri-diri yandırılıb. Ermənilərin Azərbaycanın mədəni irsinə qarşı törətdikləri vandalizm siyasətinin davamının daha bir təzahürü kimi şair Ağdabanlı Qurbanın və klassik aşıq şeirinin ustadlarından olan Dədə Şəmşirin əlyazmaları məhv olunub. Ukrayna və Rusiyanın nümayəndə heyətləri arasında danışıqlarda mümkün iki ssenari ola bilər. Bu barədə Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu danışıb. Danışıqlarda iki ssenari ola bilər. Hələlik anlaşa bilmədikləri mövzuda müəyyən razılıq əldə olunduqdan öncə, hələlik anlaşa bilmədikləri mövzuda müəyyən razılıq əldə olunandan sonra öncə Xarici İşlər Nazirləri bir araya gələrək ilkin razılaşma imzalanır. Daha sonra isə ölkə liderləri görüşürlər. İkinci ssenaridə isə Ukrayna və Rusiya prezidentləri Xarici İşlər Nazirliyi başçıları ilə birgə görüşəcəklər və dövlət başçılarının huzurunda sənədi Xarici İşlər Nazirləri imzalayacaq. Biz hər iki halda onları Türkiyədə qəbul etməyə hazırıq. Deyə Mövlud Çavuşoğlu qeyd edib. Buça faciəsi qəsdən törədilib. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Twitter səhifəsində paylaşım edilib. Buçada qətli yetirilən mülki əhalinin demək olar ki 90%-nin qəlpə deyil, güllə yarasından öldüyü məlum olub. Bu onu göstərir ki, onlar təsadüfən yox, məqsədli şəkildə öldürülüblər deyə paylaşımda qeyd olunub. Müharibə dövründə Ukraynanın yüksək vəzifəli məmurları arasında iş bölgüsü və onların fəaliyyət istiqamətləri məlum olub. Bu barədə Ukraynskaya Pravda nəşri yazıb. Bildirilib ki, məmurlar Ukrayna prezidenti Vladimir Zelenskinin bunkerində işləyirlər və 3 qrupa bölünüblər. Rusiyanın Ukraynaya geniş miqyaslı hərbi müdaxiləsi başlayan zaman prezident Zelenski xarici ölkəyə sığınmaqdan imtina edərək Kiyevdən səlahiyyətlərinin icrasına davam edir. Onun komandasına diplomatlar, hərbçilər və iqtisadçılar daxildir. Məlumata görə, diplomatlar komandasına Ukrayna Prezident Ofisinin başçısı Andrey Yermak, Xarici İşlər Naziri Dimitro Kuleba, Ukrayna Prezidenti Ofisinin başçısının mavini Andrey Sibiga daxildirlər. Müdafiə Naziri Aleksey Reznikov, Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov,
Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Valeri Zalujni və başqa hərbi komandirlər müdafiə sahəsinə cavab verdi. Vurğulanır ki, baş nazir Denis Şmigal əlaqələndirməyə və ölkə iqtisadiyyatının sabitliyinə görə cavabdehlik daşıyır. İqtisadiyyat naziri Yulia Svridenko və Ukrayna Prezidenti Ofisinin başçısının müavini Rostislav Şurma yeni maliyyə qaynaqları axtarılması ilə məşğul olurlar. Ukrayna Prezidenti Ofisi rəhbərinin müavini Kirill Timoshenko regionlarla işləyir və vəziyyəti izləyir. İnfrastruktur naziri Aleksandr Kubrakov cavabdeh olduğu sahə ilə bağlı üzərinə məsuliyyət götürüb. O, yardımların çatdırılması və infrastrukturun operativ bərpası ilə məşğul olur. Ali Radanın sədri Ruslan Stefançuk mətbuatda nadir hallarda görülür. O, parlamentlə Ukrayna Prezident Ofisinin işlərini əlaqələndirir. Ukraynanın Mariupol şəhərində Rusiya hərbçiləri törətdikləri cinayətləri gizlətmək üçün meyidləri gizlədirlər. Bunu Mariupol Şəhər Şurasının başçısı Vadim Boychenko bildirib. Onun sözlərinə görə, indiyədək Rusiya hərbçiləri şəhərdə 5000 sakini öldürüb. 100 mindən çox insan kömək istəyir. Bizə Mariupol sakinlərinin tam təxliyəsi lazımdır. Şəhərimiz uğrunda döyüşən hərbçilərimizi xilas etmək vacibdir. Ən azı bir neçə günlük sükut rejimi lazımdır, deyə o bildirib. Qeyd edək ki, ötən gün Mariupol Şəhər Şurası Rusiya ordusunun dinc əhaliyə qarşı törətdiyi cinayətləri gizlətmək üçün işğalçıların səyyar krematoriyaları işə saldığını açıqlamışdı. Davamlı sülh, sabit və təhlükəsiz Cənubi Qafqaz istiqamətində çalışmaq üçün Ermənistan və Azərbaycan arasında mühüm səylər və irəliləyişlər əldə olunub. Bunu Avropa İttifaqının Xarici Siyasət və Təhlükəsizlik Məsələləri üzrə Ali Nümayəndəsi Joseph Borrell rəsmi Twitter hesabında yazıb. Mövcud geosiyasi kontekstdə münaqişələrin diplomatik həll yollarını tapmaq həmişəkindən daha vacibdir, deyə o qeyd edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, aprelin 8-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gün ərzində arabir güclənən cənub-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeronda gecə 7-9, gündüz 15-20 dərəcə, Bakıda gecə 7-9, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunundan 752 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava şəraitinin bəzi yerlərdə arabir yağıntılı olacağı gözlənilir. Şimşək çıxacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Hava gündüz əsasən yağmursuz olacaq. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 5-10, gündüz 20-25 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə, gündüz 9-14 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.